Dəyərli dostlar, çox hörmətli izləyicilər, salamlayırıq sizləri Xırdalan şəhərindən. Riyad Ticarət Mərkəzi yaxınlığında belə bir üç otaqlı həyət evimiz çıxıb satışa. Yerdən iki daş kürsülüdür. Baxın, belə bir gözəl həyəti var. İki maşın rahatlıqla daxil olası həyəti var. Burada isə yerləşir sanitar qovşaq. Düzdür, dövrün tələbinə uyğun olmasa da sanitar qovşağı bura salıblar. Amma zövqə görə müəyyən dəyişikliklərlə sanitar qovşağı evin daxilinə keçirmək mümkündür. Evin kənarında belə bir yerdə var. Kombi sistemi çəkilib, burada yığılıb. Qazı, suyu, işığı daimidir. Sənədi tam qaydasında paket kupçadır, dəyərli izləyicilərim. İndi isə sizə evimizə gələn yolu göstərəcəm. Gözəl bir ərazidə yerləşir. Evimizə gələn yol asfalt yoldur. Yaxınlığında məktəb, bağça, digər ticarət obyektləri mümkündür. Gördüyümüz kimi asfalt yoldur evimizə gələn yol. Gözəl həyəti var. Qeyd etdiyim kimi iki avtomobil rahatlıqla daxil olur. İndi isə keçək evimizin içəri hissəsinə. Yaxşı da bir qiymətə satışa çıxarılıb, dəyərli izləyicilərimiz. Daxil olaq evimizin içəri hissəsinə. Daxil olarkən birbaşa qonaq otağına çıxır qarşımıza. Gördüyümüz açıq qapı mətbəx və digər iki qapılar isə yataq otaqlarıdır. Yəni, ilk növbədə mətbəxə baxaq. Belə bir mətbəx hissəsi var evimizin. Dəyərli dostlar, sizin də satışda evləriniz, mülkləriniz, kommersiya obyektləriniz varsa, real bazar qiyməti ilə onların satışında sizə köməklik göstərə bilərik. Elanlarımızla bağlı bütün məlumatları ekran aşağı hissəsində, elanın başlıq bölməsində qeyd olunan nömrədən əldə edə bilərsiniz. Təqribən 1.5 sot torpaq sahəsində tikib, dəyərli izləyicilər. Evimizin bu sahəsi 100 kvadrat metrə yaxındır. Bu evimizin birinci yataq otağıdır. Gördüyünüz kimi, ölçüləri normaldır. İndi isə keçirik ikinci yataq otağına. Evimizin satış qiyməti 52 min manatdır, dəyərli izləyicilərimiz. Real alıcılarla da qiymətdə razılıq əldə olunacaq. Bu otağımızda müəyyən səbəblərdən işıqlandırma olmadı. Sənədi tam paket kupçadır. Kimin üçün maraqlı olsa əlaqə saxlayıb bütün məlumatları ala bilər bizdən. Diqqətinizə görə minnətdaram, növbəti çəkilişdə görüşərik.